Tanınmış rejissor Əbdül Mahmudbəyov 18 plus anonsu ilə yayımlanan filmləri tənqid atəşinə tutub. Yenicə ağız açıqlama verən rejissor belə filmlərin çəkilməsi üçün peşəkarlıq tələb olunduğunu bildirib. Söz vermişəm ki, bu barədə danışmayacağım. Amma bəzən susmaq olmur. Hətta bu yaxınlarda tənqid etdiyim aktyorlar mənə cavab da qaytardılar. Onların nəzərinə çatdırıram ki, erotik film adı ilə çəkdikləri sənət əsəri deyil. Erotik film çəkmək üçün peşəkarlıq tələb olunur. Filmin bədii keyfiyyəti bunu tələb etməlidir. Yoxsa ki, rejissor aktrisanı soyundurub uzandırır, adını da qoyur erotika. Bu erotika deyil, biabırçılıqdır. Bizdə bunu biabırçı formada təqdim edirlər. Hətta yaxın zamanlarda belə filmlər baş alıb gedirdi. Yaxşı ki, axsaqqallar, sənətkarlar etiraz etdi. Bu filmləri yığışdırdılar. Belə filmlər üçün məxsusi rejissorlar, aktyorlar, aktrisalar olmalıdır. Azərbaycan mentalitetində belə bir ənənə yoxdur ki, aktrisa soyunub açıq-saçıq səhnələrə çəkilsin. Kişi aktyorlar utanır belə kadrlara çəkilməyə. O ki, qaldı aktrisalar ola. Mən özüm də vaxtı ilə gecə qatarında qatil filmini çəkəndə orada erotik kadrlara yer vermişdim. Bu kadrlara çəkilmək üçün Odessa'dan aktrisa dəvət etdim. Orada əsas məqamı bədii keyfiyyətə yönətdiyim üçün heç kim demədi ki, bu filmdə erotikadan istifadə olunub.